Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin 10 saylı cəza çəkmə müəssisəsindəyik. Burada məhkumların səs vermə prosesi keçirilir. Hər bir Azərbaycan vətəndaşı kimi onlar da səs vermə hüquqlarından istifadə edirlər. Qeyd edək ki, məhkum və həbs edilmiş şəxslər penitensiar müəssisələrində 13 dairəni əhatə edən 26 seçki məntəqəsində azad və sərbəst şəkildə səs verirlər.